Bugün maraqlı qarşılaşma. Şamo Məmmədovun komandası Qobu futbol klubuna qarşı. Bu maraqlı qarşılaşma Abşeron Mərkəzi Stadionunda təşkil olunacaq. Komandamız yoldaşlıq oyununda qələbə qazana biləcəkmi? Hər bir azarkeşimizi bu oyuna dəvət edirik. Qobu futbol klubu Ucar futbol klubuna qarşı. Hər birinizi dəvət edirik ki, gəlin komandamızın yanında olaq və komandamız qələbə qazansın. Hər iki komandaya da uğurlar arzu edirik. Güclü olan qalib gəlsin. Uğurlar.